Azərbaycanda yerli süd istehsalının dəstəklənməsi üçün xüsusi işçi qrup yaradılmalıdır. Bu, süd istehsalı ilə məşğul olan sahibkarların təklifidir və onları belə düşünməyə, ölkəyə idxal olunan quru südün miqdarının son bir neçə ayda kəskin artması vadar edib. Dövlət Gömrük Komitəsinin məlumatına görə, bu ilin yanvar-aprel ayları ərzində ölkəyə 3840 ton süd idxal olunub ki, bu, ötən ilin uyğun dövrü ilə müqayisədə 52% çoxdur. 2021-ci ilin yanvar-aprel aylarında ölkəyə 2526 ton süd gətirilmişdi. Bu ilin ilk 4 ayında gətirilən süd üçün 5.621.000 dollar ödənib. Yəni, gətirilən südün hər kiloqramı 1,46 dollara düşüb. Qiymət göstərir ki, ölkəyə quru süd idxal olunub və real süd ekvivalentində 10-12 dəfə artıq süd idxalından söhbət gedir. Yəni, real vəziyyətdə 4 ayda 40 min tona yaxın süd idxalından söhbət gedir və yerli süd istehsalçıları məhz bu qədər bazar payını itiriblər. Bu, həm də Azərbaycanın süd və süd məhsulları üzrə özünü təmin göstəricisini pisləşdirir. Bu sahədə Azərbaycan hələ də qaneedici 90% həddinə çata bilməyib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin məlumatına görə bu göstərici 83,5% ətrafındadır və idxal südün artması Azərbaycanın bu sahədə özünü təmin səviyyəsini pisləşdirə bilər. Azərbaycan Südçülər Assosiasiyasının sədri Samir Eyyubov Real TV-yə müsahibəsində əsas problemin istehsal üçün lazım olan materialların bahalaşmasında olduğunu bildirib. Yerli fermer təsərrüfatları süd istehsalından zərər görürlər hal-hazırki vəziyyətdə məlum müharibə ilə əlaqədar yem və premix vitamin kompleksləri kəskin qiymətlərində artıb baş vermişdir. Bu isə yerli südün rəqabətə dözümlüyünü bir neçə dəfə zəifləməyinə səbəb olmuşdur. Nəticə itibarilə fermer təsərrüfatları süd istehsalını azaltmışlar və ölkədə xam süd qıtlığı yaranmışdır. Hal-hazırda ölkəyə idxal olunan quru süd və xam süd olaraq və ki yarı fabrikatlar olaraq kəskin artım gözlənilir və bundan sonra da gözlənilir ki bu artım olacaqdır hələm də. Çünki digər ölkələrin hansısa bir subsidiya proqramı, hansısa bir dövlət tərəfindən verilən dəstək proqramları onlara imkan verir ki onlar daha ucuz maliyyətə xam süd əldə etsinlər. Quru süddən istifadə istər-istəməz istehsal olunan məhsulun keyfiyyətini pisləşdirir. Çünki iş adamları istehsal etdikləri məhsulu daha ucuz əldə etməyə çalışırlar. Quru süddən istifadə bu kütləvi şəkil almışdır və bu, yenə deyirəm, əslində qalsa quru südün özündə elə bir ciddi bir problem yoxdur. Onun bərpa etdikdə onu hansı yağ ingredientlərinin, yəni yağlılığını artırmaq üçün yağ hansı yağdan istifadə sual doğurur. O da bilirik ki, bir qayda olaraq daha ucuz və insan orqanizminə nisbətən ziyan olan bitki yağlarından bərpa olunur. Bitki mənşəli yağdan istifadə olunan məhsullarla tam süd yağından, yəni təbii yağdan, kərə yağından istifadə olunan məhsulları aid etmək üçün piştaxta ayrılmasına çox böyük ehtiyac yaranmışdır və hesab edirəm ki, bu prosesi biraz sürətləndirmək lazımdır. Məntiq aydındır. İndiki vəziyyətdə hər hansı supermarketin süd məhsulları bölməsinə yaxınlaşan alıcı hansı məhsulun quru süddən, hansı məhsulun isə təbii süddən istehsal edilməsini seçə bilmir. Çünki alıcıların çoxu məhsulların üzərindəki yazıları oxuya bilmirlər. Bəzən markalaşmada məhsulun quru süddən, yoxsa təbii süddən hazırlandığı xüsusi qeyd edilmir. Əslində, təbii süddən məhsul istehsal edən müəssisələr üçün xüsusi subsidiyalaşdırma siyasəti aparılmalıdır. Eyni zamanda onların alıcılar arasında satışına xüsusi təşviq siyasəti tətbiq edilməlidir ki, piştaxtaların ayrılması bu işdə əlverişli vasitə ola bilər. Bu çərçivədə süd istehsalçıları üçün də xüsusi subsidiyalaşdırma siyasəti aparılmalıdır. Bu, dövlətin südçülüyü təsərrüfatlarına göstərdiyi qayğının məntiqi davamı olardı. Samir Eyyubov bu kimi problemlərin həll edilməsi üçün xüsusi dövlət proqramının həyata keçirilməsinə ehtiyac olduğunu vurğulayır. İnvestorlar bu sahəyə maraq göstərmirlər və investisiya bu sahəyə qoyulmayacaq. Yəni, həm yerli, həm xarici investorlar açıq aydın dövlətin süd proqramını bilməlidirlər. Olmadığı təqdirdə heç bir tədbir görülməyəcək və yəni investisiyalar yatırılmayacaq. İnvestisiya yatırılmayan sahədə sözsüz ki, inkişafdan geri qalacaq. Fikrimizcə, lazımi dövlət qurumlarının bir işçi qrupu yaradılmayıb, lazımi səviyyədə o yaradıldığı təqdirdə bazarda baş verən hadisələrə çox tez reaksiya verirlər və o reaksiya nəticəsində də biz çalışıb süd emalını və süd istehsalını dəstəkləyərik.
Rusiya və Belarusun nümunəsi göstərir ki, belə bir qrupun yaradılması ölkədə yerli süd istehsalının artırılmasına yardım edər. Məsələn, Rusiyada belə bir qrupun yaradılması hesabına 2027-ci ilə kimi yerli istehsal hesabına özünün təmin səviyyəsini 90%-ə qədər qaldırmaq düşünülür ki, hazırda bu 80% ətrafındadır. Bu çərçivədə 2020-2027-ci illər arasında yerli süd istehsalının 2,4 milyonu artıraraq 32 milyon tona qaldırmaq düşünülür. Bunun üçün isə südlük cins inəklərin sayının artırılması və yem bazasının yaxşılaşdırılmasını planlaşdırır. Müasir dövrün təcrübəsi göstərir ki, yerli süd istehsalını artırmaq üçün yüksək rentabelli cins malqaranın saxlandığı iri südçülük komplekslərinin yaradılmasına ehtiyac var. Azərbaycan da bu yolu seçməlidir və bu sahədə klasterləşdirmə aparılaraq ölkə regionlarında iri südçülük mərkəzləri yaradılmalıdır.